Göçəmə halının Ağkilsə kəndində hərbi kazarmada baş verən dəhşətli yanğında ölən 18 hərbiçinin valideynlərinin etirazları davam edir. Etirazçılar bildirirlər ki, həmin hadisədən 3 aydan çox vaxt keçməsinə baxmayaraq, hələ də bu dəhşətli ağır cinayətin günahkarlarından məsuliyyətə cəlb edilən yoxdur. Dəfələrlə Baş Prokurorluğun və Milli Təhlükəsizlik binaları qarşısında etiraz aksiyası keçirsələr də onların tələbləri yerinə yetirilmir. Aksiya iştirakçıları iddia edirlər ki, hadisədə birbaşa Ermənistanın Müdafiə Naziri Süren Papikyan məsuliyyət daşıyır və istintaqa cəlb edilməlidir. Elə bu tələblə də onlar yenidən hökumət binası qarşısında aksiya keçiriblər. Nümayişə 44 günlük müharibədə övladları itkin düşən hərbiçilərin valideynləri də qoşulublar. Hörmətli valideynlər, əgər istəmirsinizsə ki, sizin aqibətiniz də bu cür olsun, onda övladlarınızı oraya göndərməyin. Çalışın hansısa yollarla ölkədən çıxarın. Qoy gedib xaricdə öz sakit həyatlarını yaşasınlar. Hadisələrin gərginləşməsindən ehtiyatlanan Ermənistan Daxili İşlər Nazirliyi hökumət binası qarşısına xeyli sayda polis göndərib. Etirazçılar hökumət binası ilə üzbəüz İrəvanın İşlək prospektlərindən sayılan Maşdoş prospektini bağlamağa cəhd etsələr də, təhlükəsizlik qüvvələrinin müdaxiləsindən sonra bunun qarşısı alınıb və aksiya fəallarından bir neçəsi saxlanılaraq polis bölməsinə aparılıb. Aydın Araz dəyərli Ayşən Cümşudova, ASTV xəbər.